İyunun 17-sində İslam İnkişaf Bankı Qrupunun illik toplantıları çərçivəsində SOCAR-la İslam İnkişaf Bankı Qrupunun özəl sektorun inkişafı üzrə İslam Korporasiyası arasında anlaşma memorandumu imzalanıb. Sənəd Azərbaycanda və İslam Korporasiyasına üzv digər ölkələrdə dövlət özəl tərəfdaşlığı layihələri üzrə maliyyələşdirmə imkanlarının birgə araşdırılmasını nəzərdə tutur. Anlaşma memorandumuna əsasən tərəflər SOCAR-ın və onun birgə müəssisəsi tərəfdaşları tərəfindən təsis olunan layihə şirkətləri üçün maliyyələşdirmə imkanlarını müəyyənləşdirəcək və qiymətləndirəcəklər. Bu çərçivədə İslam Korporasiyası tərəfindən layihələrin xüsusiyyətlərinə uyğun maliyyə həlləri təklif ediləcək. Sənəd Azərbaycanda və İslam Korporasiyasına üzv digər ölkələrdə həyata keçirilə biləcək layihələr üzrə birgə işləmək, uyğun maliyyələşmə mexanizmlərini nəzərdən keçirmək və istiqamətləri müəyyənləşdirmək baxımından əhəmiyyət daşıyır deyə SOCAR-ın prezidenti Rövşən Nəcəf bildirib. SOCAR-ın enerji sahəsindəki təcrübəsini İslam Korporasiyasının şəriət prinsiplərinə uyğun maliyyələşdirmə imkanları ilə birləşdirərək Azərbaycan və digər ölkələrdə iqtisadi artımı təşviq edəcək dövlət özəl tərəfdaşlığı layihələrinin inkişafına töhfə veririk. Bu əməkdaşlıq İslam İnkişaf Bankı Qrupunun inkişaf prioritetlərinə tam uyğundur deyə İslam Korporasiyasının icraçı baş direktorunun səlahiyyətlərini müvəqqəti icra edən Xalid Xələfalla bildirib.